Salam, hər vaxt sizin əziz kanal izləyiciləri. Masazır qəsəbəsində avtobus dayanacağına yaxın belə bir 3 mərtəbəli 4 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyət ağ qara daşla döşənib, 8 daş hündürlüyündə tikilib. Monolit betondur. Bu trapıdır. Biz daxil oluruq evin içərisinə. Bura evin dəhlizidir. Bu ikinci mərtəbədir. Bura qonaq otağıdır. Döşəməsi laminatdır. Komisyon yerləri qoyulub. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Keçirik birinci mərtəbəyə. Birinci mərtəbədə qarajıdır. Yəni qarajın qapısı buradadır. Bura boş otaqlardır. Nəsə düzəltmək istəsə düzəltmək olur. Biz qalxırıq üçüncü mərtəbəyə. Bura üçüncü mərtəbədir. Bura sanitar qovşağıdır. Bura yataq otağıdır. Ev iki daşdan tikilib. Dediyim ki, üç mərtəbəli həyət evidir. Bura uşaq otağıdır. Bura qonaq otağıdır. Qonaq otağına aynələrdə, yəni balkona yol var. Bu da balkonudur. Üç mərtəbəli həyət evidir. Aşağıda qarajı, ikinci mərtəbədə bir otaq, sanitar qovşağı, mətbəxi, ikinci mərtəbədə sanitar qovşağı, üçüncü mərtəbədə üzr istəyirəm, sanitar qovşağı, üç dənə otaq. 4 otaq, bir qarajdır. 3 mərtəbəli həyət evidir. Torpağın da evində kucası var. Start qiyməti 120 manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmayı unutmayın.